Atalar sözü və kəlamlar çox populyardılar. Elə məqamlar olur ki, onlar 100 cümlə ifadə edəcəyi bir fikri bir cümlədə büruzə verir. Maraqlıdır. Görürsən, sakinlərimiz atalar sözünü nə dərəcədə bilirlər? Elə isə gəlin, kiçik bir test edək. Onu da qeyd edim ki, atalar sözü bilmək həm insanın məntiqinə, həm də zehninə dəlalət edir. Necə deyərlər, Arifə bir işarə də bəsdim. Beləliklə, biz başladıq. Aç toyuq. Yuxusunda darı görər. Yeməmişsən qazətini? Görməmişsən ləzzətini. Burada mənəm. Necə, burada? Burada mənəm. Burada da mən. Burada mənəm. Bağdatda kör xəlifə. Qapan et. Dişlərin göstərməz. Aç toyuq. Arxasını bilmirəm. El atdığı daş. Uzağa gedər. Canavarın üzü olsa. Kəndə gələr. Kəndə girər. Gündüzlər gələr. 103. Bilbiç. Özgəsinə quyu qazan. Özü düşər. İgid ölər. Adı qalar. Hər ilə arvadı. Xəmri bir yerdə yox. Oba köçüb. Oba köçüb. Yurt qalıb. El gücü. Sel gücü.